Bu il Məhərrəm ayının 10-cu günü, yəni Aşura iyulun 28-nə təsadüf edib. Aşura günü ilə əlaqədar Səhiyyə Nazirliyi və Qafqaz Müsəlmanları İdarəsinin birgə təşəbbüsü ilə məscidlərdə, ziyarətgahlarda, regionlarda və Mərkəzi Qan Bankının bölmələrində qan vermə aksiyaları keçirilib. Çox gözəl təşkil olunub, hər şey qaydasında, tərtəmiz. Mən arzu edirəm ki, kimin əgər səhhəti yol verirsə, hamı gəlsin, həm yaşasın, həm də yaşatsın. Bugün artıq Aşura gündür və eyni zamanda qan vermə aksiyası keçirilir. Nə düşünürsünüz bu arada? Əlbəttə ki, yaxşıdır. Mən çox xoşdur mənim üçün də. Mən hər il burada gəl qan verirəm. Bu, belə qan verməyə hər yerdə, çox yerdə təşkil olunsa daha yaxşı, faydalıdır. İndi başqa cür əlimizdən bir şey gəlməsə, bu cür fayda verməyə çalışırıq. Qan azlığı olan insanlar üçün, xəstələr üçün bu lazımdır. Hər bir müsəlmana, sağlam insana verilməlidir bu qan. Yəni ki, hər müsəlmanın borcudur, gəlib qan versin xəstələrimizə. Mərkəzi Qan Bankının rəhbəri Qumral Vəliyeva qan vermə aksiyası ilə bağlı APATV-yə danışıb. Bakı şəhərində 160 tibbi personal qan vermə aksiyasına cəlb olunmuşdur. Qan verən şəxslər 18-65 yaş arası olan minimum 50 kilogram çəkisi olan hər kəs yaxınlaşıb qan verə bilər. Bunu da eyni zamanda qeyd edim ki, qan daimi ehtiyacdır. Qana hər zaman ehtiyacımız vardır. Qanın bir istifadə müddəti vardır. Alınan qanlar ilkin olaraq Mərkəzi Qan Bankının laboratoriyasında analizlər yoxlanıldıqdan sonra, yararlı hesab olunduqdan sonra o qanlar artıq istifadəyə veriləcəkdir. Qeyd edək ki, Allahşükür Paşazadə dini konfesiya rəhbərləri və dini qurumlarla iş üzrə dövlət komitəsinin sədr müavini Sahib Nağıyev Təzəbir məscidində qan verib. Şeyx Ulislam Allahşükür Paşazadə Aşura günü qan vermə aksiyasının önəmindən danışıb. Bu addım əlbəttə İmam Hüseyn əleyhissalama da xoş gedən bir addımdır. Özünü zərbə vurmaq, zərbə altında saxlamaq, qan çıxartmaq, qılınc vurmaq, belə şeylər var idi, zəncirlə vurmaq. Bu, mən elə bilirəm ki, bugünləri İmam Hüseyn əleyhissalam özü gəlib baxsaydı, bundan narazı qalardı. Çünki biz onun əvəzində bu verdiyimiz qanla kiməsə köməkliyə eləyirik, kiminsə həyata, həyat bəxş eləmək, uşaqların xəstəlikləri vardır. Ona görə də İmam Hüseyn əleyhissalam da bundan razı qalardı. Qeyd edək ki, tədarük olunan qan, talisimiyalı və qana ehtiyacı olan bütün xəstəliklər müalicəsində istifadə olunacaq. Ləman Salihova, Həzrət Bayramlı, APATV.